Suallardan biri anama çox bağlıyam. Xüsusən oğlan uşaqları analarına çox bağlı olurlar. Ve mən bu yaxınlarda maraqlı bir şey oxudum. Deyir ki, oğlan uşaqlarının ilk sevgilisi anaları olur. Anaların ise ikinci sevgilisi oğlan uşaqları olur. Xüsusən evin böyük oğlundan orada söhbət gedir. Düzdür. Biraz mübahisəli yanaşmadır, ancaq hansısa formada bir həqiqət paydalar. Çünki hər bir insan dünyaya gələndə onun ən çox ünsiyyəti anası ilə olur. Və emosional, duyğusal bağ daha çox ana ilə yaranır. Ona görə də uşaqlar analarına, atalarına nisbətdə daha çox bağlı olurlar və uşaqların analarına bağlılığı daha çox emosional duyğusallıq üzərindən yaranır. Ancaq atalarına bağlılıq isə daha çox güc simvolu kimi, daha çox qorumaq istiqamətində özünü biruzə verir. Bunu münasibətlərdə də görmək olar. Yəni, uşaqlar atalarına hörmət edərlər, analarını isə sevərlər. Burada bir emosionallıq çox mühüm rol oynayır. Əlbəttə, bir insanda digər insanlar haqqında təsəvvür ilk növbədə böyüdüyü ailə mühitində yaranır, formalaşır. Ona görə də insanın şəxsiyyət kimi formalaşmasında böyüdüyü ailə mühiti çox böyük rol oynayır. Sonra isə ətrafda sosial mühit onun şəxsiyyət kimi formalaşmasına təsir göstərir. Yəni bu prosesdə anaların rolu daha böyükdür. Və eyni zamanda bir oğlan uşağında, bir xanım haqqında, əkçins haqqında fikirlər də çox zaman ana üzərindən formalaşır. Və bir qisim oğlanlar da çalışırlar ki, analarına bənzər xanımlarla ünsiyyət qursunlar. Və yaxud zaman keçdikcə biz görürük ki, daha çox analarına bənzər xanımlarla ailə həyatını davam etdirmək istəyirlər. Bu normal deyil. Sadəcə bu proses olur bilincli səviyyədə, bəzən də olur bilincaltı. Daha çox şuuraltı baş verir. Yəni insan fərqində olmur, zaman keçir, görür ki, əslində mən sevdiyim insanda daha çox anama bənzər xüsusiyyətləri axtarmağa çalışmışam. Və orada da baxmaq lazımdır ki, tutaq ki, bunun anası ilə bağlı o bağlılıq hansı istiqamətdədir ya evdarlıq istiqamətində və yaxud iş xanımı kimi və yaxud bir qohumlara olan münasibət fonunda. Yəni bu hansı istiqamətdə yaranıb? Bunu dəqiqləşdirmək lazımdır. Bu münasibətlərdə bunu bilmək uzun vədəli münasibətin qurulmasında çox böyük bir rol oynayır. Və təhlil də onu göstərir ki, anasına dəyər verən oğullar ailə qurduqları təqdirdə ailələrinə də çox böyük bir qiymət verirlər, dəyər verirlər. Çünki o anasına belə deyək, bəslədiyi hissi dolayısıyla öz xanımına, həyat yoldaşına da ötürməyə başlayır. Və bir yerdə də mənə rast gəlmişdi ki, insan bilir ki, o ölər idi, bir gün gələn, bir gün gedən. Və insan bilir ki, tutaq ki, ana da, ata da bir müddətdən sonra həyatını dəyişər və bir sevdiyimiz insanda ana, ataya bənzər xüsusiyyətləri tapmaqla biz onların yoxluğundan sonra həyatımızı davam etdirmək üçün sanki şuuraltı bu prosesi həyata keçirmiş oluruq. Burada da yenə də deyirəm, yəni bir mənalı şəkildə burada fikir bildirmək çətindir. Ancaq bir mənalı şəkildə onu deyə bilərəm ki, bizim sevgi, hörmət bəslədiyimiz insanlarda bizim doğmalarımızdan, onlardan qaynaqlanan məqamlar var. Qız uşaqlarında da biz oxşar paralellik görürük. Görürük ki, misal üçün, qız uşaqları atasına bənzər oğlanlarının bir qismi ailə qurmaq istəyir və yaxud münasibət qurmaq istəyir. Eyni ilə oğlan uşaqlarında da biz eyni bir yanaşmanı görürük. Bu yaxşıdır ya pisdir? Bu daha çox asılıdır
həmin insanın öz anasına, atasına bəslədiyi hisslərdən, əgər o hisslər nə qədər yaxşı, gözəl olarsa, o proyeksiya prosesi də, yəni köçürmə prosesi də bir o qədər yaxşı olacaq. Bir məşhur bir söz var, o da gözəl bir sözdür. Deyir, uşaq anadan yetim qalır, atadan yetim qalmır. Ümumiyyətlə, uşaq tərbiyəsində ana faktoru böyük rol oynayır.